Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn. Huve hayrun nasirin ve muîn. Bugünkü dersimiz dəstəmaz haqqındadır. Dəstəmazın 11 şərti vardır və bu şərtlərə əməl etmək vacibdir. Əks təqdirdə dəstəmazı batil edir. 1. Dəstəmazın suyu paş olmalıdır, yəni nəcis olmamalıdır. 2. Dəstəmazın suyu saf olmalıdır, yəni muzaf olmamalıdır, qarışıq olmamalıdır. Qarışıq su ilə dəstəmaz almaq olmaz, dəstəmazı batil edir. 3. Dəstəmazın suyu halal və mübah olmalıdır, yəni qəsb edilmiş və yaxud sahibinin razı olub-olmadığı məlum olmayan su ilə dəstəmaz almaq həm haramdır, həm də dəstəmazı batil edir. 4. Dəstəmaz alarkən dəstəmaz üzvləri pak olmalıdır, yəni napak, nəcis olmamalıdır. 5. Dəstəmaz alıb namaz qılmaq üçün kifayət qədər vaxt olmalıdır, yəni dəstəmaz alacağım təqdirdə namaz qəzaya gəlirsə dəstəmaz almaq lazım deyil, təyəmmüm edib namaz qılmaq lazımdır. 6. Dəstəmazı qurbət məqsədi ilə, yəni aləmlərin Rəbbi olan Allah Taalanın əmrini yerinə yetirmək üçün almaq lazımdır. Sərinlənmək və yaxud başqa məqsəd ilə dəstəmaz almaq olmaz, dəstəmazı batil edir. 7. Dəstəmazı tərtiblə almaq lazımdır, yəni ilk olaraq üzü yumaq lazımdır, sonra sağ əli, daha sonra sol əli yumaq lazımdır, daha sonra isə baş və ayaqlara məth çəkmək lazımdır. 8. Dəstəmazın əməllərini acıl və arası kəsilmədən yerinə yetirmək lazımdır. 9. İnsan özü dəstəmaz almalıdır. Başqaları ona kömək etməməlidir. Lakin özü dəstəmaz əməllərini yerinə yetirə bilmirsə, digərlərinin köməyi ilə bu işləri icra etməlidir. 10. Dəstəmaz alan şəxs üçün su mane olmamalıdır. Yəni, dəstəmaz alacağı təqdirdə xəstələnəcəyindən qorxarsa, dəstəmaz almamalıdır, təyəmmüm etməlidir. Dəstəmaz alarsa əgər, onun ilə də xəstələnərsə, dəstəmazı batildir, yəni düzgün iş görməmişdir. 11. Dəstəmaz üzvlərində suyun bədənə yetişməsinin qarşısını alacaq bir mane olmamalıdır. Yəni, hər hansı bir şey dəstəmaz üzvlərinə yapışıb suyun bədənə yetişməsinə mane olmamalıdır. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.